Hər vaxtınız xeyir. Heydər Mirzəyevin təqdimatında diqqət mərkəzində etmisiz və bugünkü verilişimizin mövzusu işğaldan azad olunan ərazilərdə yaşayan erməni əhalisinin reintegrasiyasıdır. Bugünkü verilişimizin qonağı siyasi şərhlçi Elçin Mirzəbəylidir. Elçin bəy, xoş gəlmisiniz studiya. Xoş gəltdirəm bəy. Elçin bəy, dövlətimizin başçısı prezident İlham Əliyev son nitqlərinin birində Ermənlərin işğaldan azad olunan ərazilərdə yaşayan erməni əhalisinin statusu və hüquqları məsələsinə də toxunub. Bu nitqlərdə olan mesajların əsas mahiyyətini necə şərh edə bilərsiniz? Mesajlar açıq və aydındır. Əvvəla qeyd olunur ki, Azərbaycan ərazilərində yaşayan etnik gəlmənlərə hər hansı bir xüsusi status, müstəqillik və imtiyaz verilməyəcək. Onlar da Azərbaycanın digər vətəndaşları kimi, Azərbaycanda yaşayan digər xalqların nümayəndə, nümayəndələri kimi Azərbaycan Respublikası Konstitusiyasının verdiyi hüquqlardan tam şəkildə istifadə edəcəklər. Yəni əslində Azərbaycan Konstitusiyası bütün vətəndaşlarına kifayət qədər geniş hüququqlar verir. Bunlar yanaşı Azərbaycanın qoşulduğu bir sıra konvensiyalar var ki, onlar həm deməli etnik azlıqların həm də dini azlıqların hüquqlarının qorunmasına ə, təminat verir. Ölkə qanunvericiliyində faktiki olaraq bütün qanunvericilik sahələrində, o cümlədən inzibati xətalar və cinayət məcəllələrində müvafiq qaydada bu hüquqlar ə, nəzərdə tutulur və bu hüquqlarının pozulmasına görə də müvafiq addımların atılması nəzərdə tutulur. Eyni zamanda Konstitusiyanın Konstitusiyanın 44-cü və 44, 45-ci maddələrində vətəndaşların özmülki məsuliyyətlərini qorumaq, dillərini qorumaq, həmin dillərdə təhsil almaq və sائر bu kimi mil, e, milli mədəniyyətləri qorumaq kimi e, təminatlar verir Azərbaycan dövləti tərəfindən. Bu aspektdən də Azərbaycan ərazilərində yaşayan etnik ermənilər də bu hüquqlardan e, Azərbaycan cəmiyyətinə reintegrasiya olunacaqları təqdirdə tamamilə faydalanıb biləcəklər. Yəni biz ermənilərə görə hansısa xüsusi bir e, belə deyək ki, status məyənnəştirməyəcəyik və eyni zamanda Azərbaycan konstitusiyasında da ermənlərə görə muvafiq bir dəyişikliklər edilməyəcək. Çünki, eee, konstitusiya e, tam şəkildə bu gün Azərbaycan xalqının maraqlarına və menfaitlərinə cavab verir. İndi qəbul edirəm, Azərbaycan unitar dövlətdir və Azərbaycanın unitar dövlət quruluşuna zidd hər hansı bir aqdmnatılması Azərbaycan konstitusiyası ilə də qadağan olunur. Bu aspektdən də ermənilər arasında ilk gündən başa düşmək idilər ki, onlara münasibətdə məhz bu mövqe sərgülənəcək. Çünki bu konstitusion hüquqlardır və dəyişməz konstitusion hüquqlardır. Və eyni zamanda nəzərə almaq lazımdır ki, konstitusiyasında hüquqlar nəzərdə tutulduğu kimi vətəndaşlar üçün, deməli, vəzifələrdən nəzərə tutulur, o cümlədən Azərbaycan diliyə hüquqi normativ hüquqlarında. Yəni əgər onlar Azərbaycanın ərazi bütövlüyünə, müstəqilliyinə, su linə. Sərhədlərin toxunulmazlığını, Azərbaycan xalqının birliyinə və bütövlüyünə qarşı hər hansı bir addım atacaqlarsa, müvafiq qaydada ölkə qanvericili çərçivəsində onların məsuliyyəti nəzərdə tutulur və onlar atdıqları hər hansı cinayət xarakterli addıma görə cavab verəcəklər. İndiki şəraitdə Ermənlilərin yeganə çıxış yolu, seçimi və onların hətta özlərinin də maraqları üçün ən əhəmiyyətli olan bir yol, onların Azərbaycan cəmiyyətinə inteqrasiya olmasıdır və Azərbaycan qanunları çərçivəsində öz ə, milli fərqliliklərini qoruyub saxlamaları və inkişaf etdirmələridir. Bunun alternativi yoxdu və olması da mümkün deyil. Demək 44 günlük vətən müharibəsindən sonra biz müəyyən bir təkamül yolu keçdik. Bə yəni bu həm diplomatik, həm təhlükəsizlik nöqteyi-nəzərindən, yəni hər tərəf hər mənada və eyni zamanda ə, işğaldan azad olunan ərazilərdə orada hələ də yaşayan ermənilərə də aiddir bu. Ə göründüyü kimi artıq indiki mərhələdə biz separatçılar və reintegrasiyaya hazır olan ermənlər arasında bir fərqləndirmə aparmalıyıq. Bu göz qabağındadır ki, artıq müraciətlər də var Azərbaycan Respublikasının prezidentinə artıq video müraciətlər səsləndirilir oradakı ermənlər tərəfindən. Bu müraciətlər niyə məhz indi səslənir? Bu ha hansı uzun süren prosesin nəticəsidir indi özünü biruza verdi yoxsa spontan bir şeydirmi və bunların sayı artacaq mı? Nə ilə baxdırı? Genetikə görə bunların sayı artacaq. Bir neçə faktor var. Əgəllə bu müddət ərzində Ermənlər bir daha əmin oldular ki, söhbət təbii ki orada separatçılardan və aqressiv şəkildə Azərbaycan qarşı münasibət bəsləyən insanlardan getmir. Ə, əmin oldular ki, mövcud reallıqlar, Azərbaycan yaradtdığı reallıqlar dəyişməyəcək və Ermənistan da, Ermənistanı himayə edən lər də müxtəlif telefon zəngləri ilə reallıqları dəyişməyəcək göstərənlər də bu reallıqları dəyişə bilməyəcəklər. Və Azərbaycan yeganə öz ərazisində yaşayan hər kəsə təminat verə biləcək, həm təhrikətlərinə, həm onların iqtisadi fəaliyyətinə, dövlət vətəndaş və hüquqlarını təminat verə biləcək bir dövlət. Digər tərəfdən Ermənistanın mövcud potensialı və yaxın perspektivdə, yəni Ermənistanın potensialı, nəinki Azərbaycan ərazilərində yaşayan və etnik ermənlərə, sübət et, ermənə əhalisinə, hətta Ermənistanda yaşayan ermənlərin özlərinin belə təhlükəsinin təmin, təminat verməyə hüququna malikdirlər, yəni imkanına malikdirlər. Eyni zamanda Ermənistanın mövcud iqtisadi potensialı ilə də onların problemlərini həll etmək mümkün deyildi. Bu zaman kəsiyində mövcud problemlərin həlli yenə də Azərbaycanın üzərinə düşdü və Azərbaycan da bu problemlərin həlli istiqamətində ə, intensiv tədbirlər ə, həyata keçirdi. Burada bir sıra aspektlər, o cümlədən də təhlükəsizlik tədbirləri və həmçinin digər problemlərçi var idi mütəmadi olaraq ortaya çıxıb və ölkəmiz tərəfindən atılan addımlar nəticəsində faktiki olaraq öz həllini tapdı. Belə olduqdur təqdirədə şübhəsin ki, şəraitdə bu müraciətlərin sayının artması ilə yanaşı eyni zamanda əmin ərazilərdə mövcud olan siyasi e, belədiyyəçi separatçı e, şəxslərə və eyni zamanda hərbi qruplara qarşı da müəyyən bir etirazın sərgilənməsinin mümkün olacağını düşünürəm. Məsələn də bu da yaxın perspektivdə gözlənilir. Çünki əmin əgər silahlı qruplar Azərbaycan ərazilərini tərk etməyə çalışsalar, şübhəsiz ki, adekvat tədbirlər həyata keçiriləcək, necə ki bundan öncə həyata keçirildi. Amma bununla yanaşı əmin şəxslər e, bu gün e, azərbaycan vəan erməni əhalisinin sürətli təhrikətli şəraitində yaşamasına mane olan ıı, ən böyük problemlərdir və bu şəxslərin təkcə Azərbaycanın cəhdləri nəticəsində deyil, eyni zamanda dinc şəraitdə yaşamaq istəyən ermənlərin özləri tərəfindən iqno olulması vacibdir. Çünki bu günə qədər ıı, onların faciələrində və eyni zamanda Azərbaycanın işğalı nəticəsində, Azərbaycan torpaqlarının işğalı nəticəsində baş verən bütün bu faciələrdə bir lavaz təmin şəxslərinin rolu var və həmin şəxslərin bütövlükdə bu arealy tərk etməsi həm Ermənistan-Azərbaycan münasibətlərinin perspektiv baxımından, həm Azərbaycan ərazilərində yaşayan erməni əhalisinin perspektiv baxımından mühüm əhəmiyyətə malikdir. Lakin bəbu siz qeyd edirsiniz ki, bu alternativsizlikdir. Yəni erməni tərəfin yeganə bir seçimi var, amma Aydındır ki, bu alternativ sürüşlük, onu da qeyd etdiniz, müəyyən Azərbaycan tərəfindən ən azı son 2 ildə 44 günlük vətən Mənim. müharibəsindən sonra həyata keçirdiyi çoxşaxəli tədbirlərin nəticəsidir. Bu separatçılığa ümidmi öldürdü, yoxsa separatçılığa resurs və mənəvi dəstək verən qüvvələr mi zəyəflədi? Bu məndə ola bilsin ki, Ermən, ola bilsin ki, yox, çox güman ki, Ermənistanın da daxilində cərəyan edən siyasi proseslər ilə bağlıdır və o cümlədən xarici oyunçuların rolu ilə. Bu vaxt nə deyə bilər? Səbəkçilərin perspektivinə olan ümidin ölməsi düşürürəm ki, buradə əsas faktordur. Yəni birdən-birə Erməni cəmiyyətində yaxıt icmasında götürərik onların düşüncəsindən Azərbaycanə qarşı olan münasibət silindi və 30 illər ərzində, 30 illər ərzində səpələnmiş, ondan öncə də səpələnmiş onların şuuruna olan nifrət toxumları və ə, saxta ideoloji faktorlar silinib getdi. Düşünmək şəbi bir eee düşünməyə düşürəm ki, doğru olması. E, i̇ki il ərzində çox şey dəyişdi mahiyyət etibarilə və eyni zamanda iki il ərzində Ermənistanda keçirilən seçkilər, daha sonra Ermənistanda həmin o revanşçı qüvvələrin, separatizmi vaxtında stimullaşdıran və ona rəhbərlik edən qüvvələrin siyasi arenada üstünlük qazana bilməmələri və getdikcə ətraflarında olan çəmbərin daralması da o, həmin o da Azərbaycan ərazilərində yaşayan ermənilərin özünə də müəyyən bir mesaj verdi və bu mesajlar açıq şəkildə göründü ki, həmin şəxslər ə, özləri belə artıq qunddan sonra separatizmin perspektivinə inanmırlar. Həmçinin nəinki ə, Azərbaycan ərazilerində yaşayan etnik ermənilərin perspektivini təmin etməyə, hətta özlərinin siyasi perspektivini təmin etməyə imkanına və potensialına malikdirlər. Şururam ki, bütün bunlar təbii ki, yəni ən yüksək səviyyədə olmasa belə, hətta təktəşur olaraq ref reflekt və olaraq səviyyədə olsa da belə erməni toplumuna icmasına müəyyən təsirini göstərdi və bu da özünü açıq biruza verməkdədir. Elçin bəy, belə bir sual verim. Biz siyasi şərhçi olaraq illərdir, uzun müddətdir ki, o cümlədən Qarabağ nahiyəsi ətrafında bu diplomatik təhlükəsizlik, ümumiyyətlə bu qarşıdurmanın tarixçəsi çox gözəl yadınızdadır əminəm və 15 il, 10 il bundan qabaq Azərbaycan diplomatiyası dəfələrlə ən yüksək platformalarda, görüşlərdə, beynəlxalq tədbirlərdə bunu çatdırırdı, həm vasitəçilərə, həm də Ermənistan tərəfinə birbaşa ki, Azərbaycan tərəfi Ermənlərə ən yüksək status verməyə hazırdır. Bəli. Lakin qarşı tərəf bunu anlamadı. Qarşı tərəf özünün o zamankı işğalçı siyasətini biraz o miflər üzərindən qiymətləndirdi, reallığa ıı, qayıtmadı. Sonunda 44 günlük vətən müharibəsi baş verdi və Cənubi Qafqazda, tam olaraq Cənubi Qafqazda geosiyasi və təhlükəsizlik konteksti dəyişdi. Bax bu təkamülü necə qiymətləndirirsiniz? Görün ermənlər hardan, hara getdilər və hazırda da biz deyirik status yoxdur və statusu artıq o Qara Bağ icması yoxsa bu separatçılar olaraq deyil Hər bir Erməniya fərdi status olaraq o statusunda da Azərbaycan vətəndaşıdır rəssalam başqasından stol nöcə. Əslində gözəl bir ə, misal var Azərbaycan dilində. Ermənilər də bunu çox yaxşı bilirlər. Nə tökərsən aşına, o da çıxar qaşığından. Və ermənilər uzun illərdən bəri həm Azərbaycan dövlətinin, həm xalqının, bütün vətəndaşlarımıza qarşı həyata keçirdiklər, o cinayət xarakterli addımların ə, cavabını aldılar. Bu söhbət təkcə muharibə meydanında verilən cavabdan getmir. Eyni zamanda diplomatik miqyasda verilən cavabdan gedir xatırlayırsınızsa bu məhz həmin dövrdə Azərbaycanın Ermənlilərə yüksək status verdiyi dövrlərdə belə Ermənistan cəmiyyətindən bəzi siyasətçilər Ermənistanın indiki şəraitdə bunlara razılaşmaza təqdirdə hansı perspektivləri gözləyəcəyini deyirdilər. Xatırlayırsınızsa, bununla bağlı Ermənistan sabiq prezidenti Levon Terpetrasyanın bir neçə məqaləsi olmuşdu. Ə, daha ondan öncə parallel olaraq həmin dövrdə hətta indiki baş nazir Nikol Paşinyanın da müəyyən qədər belə çağırışları var idi. Ermənistandan kənarda yaşayan, ekspertlərin, erməni ekspertlərinin də yanaşmaları var idi ki, bu reallıqlar bir günün birində dəyişəcək və bu gün Ermənistan əldə etdiklərinin heç birini etməyəcək. Həmin gün də gəldi faktiki olaraq. Çünki Ermənistan cəmiyyəti Azərbaycanın potensialını düzgün dəyərləndirə bilmədi. Onlar reallıqlara, göz önündə cəryayan edən proseslərə deyil, Ermənistan cəmiyyətinə saxta ideoloji, zəhər səpən və yalanlar vəd edən əksinə öz ciblərini dolduran insanların ideoloji təbliqatına aldandılar və situasiyanı vəziyyəti düzgün dəyərləndirə bilmədilər. Amma bu, bu müddət ərzində ə, şuuru, ağlı başında olan hər kəs Azərbaycanın ən azı həyata keçirdiyi enerji lahi hərni əbə enerji ilğahiyələrindən əldə olunan vəsaitləri. Bu vəsaitlərdən e, orduya xərclənən pulları, Azərbaycan silahlı qüvvələrinin inkifafi istiqamətində atılan addımları, alınan yeni silahları, dünyanın müxtəlif ölkələrindən gətirilən ən müasir hərbi texnikanı e, görürdülər bütün bunlar, amma dəyərləndirə bilmirdilər. Onlar fikirləşirdilər ki, hansısa belə mifik obrazlar e, tarixlərində, saxta tarixlərində olduğu kimi yenə də içərəsindən çıxacaq və ə, onlar üçün hadisələrin cərayanını dəyişəcək, istiqamətini dəyişəcək. Digər tərəfdən həm də başqa ömürlər var idi. Uzun illərdən bəri onların ə, güvəndikləri mərkəzlər var idi, həmçinin diasporayla bağlı olan məsələlər var idi və düşünürdülər ki, onlar regionda bütün layihələrin əleyhinə çıxacaqlar. Fülhə və təhlükətləyə qarşı çıxacaqlar. Hətta onlara himayə edənlərə qarşı çıxacaqlar, amma bütün bunların qarşılığında onlara münasibət dəyişməyəcək. Ermənilər hər yerdə qorunacaqlar çünki qarnağarası özlərinin dil dediyi kimi dünyanın ən qədim millətləridir filan vəsail vəsail. Və bu aspektdən də o yalanlara ilk növbədə özləri aldandılar lambda onun əsəndə Azərbaycanlılar bu yalanlara aldata bilmədilər çünki bu müddət ərzində bir bu mifik oroprazı ölkəmizdə həyata keçirilən atlan addımlarla olduq quruculuq istiqamətində həyata keçirilən tədbirlərlə altı istilədi. Eyni zamanda Azərbaycan vətəndaşının o məğlubiyyətdən xilas olan ruhunun nə qədər birçəldiyini görmədilər. Onlar ən azı başa düşmərlər ki, Azərbaycanın e, düzgün dəyərləndirə bilmədiklər bir idman siyasəti, hətta kontekst nə belə Azərbaycan bayrağının yüksəldilməsi, insanların ruhunun oray, deməli, istiqamətləndirilməsi, Azərbaycan gənclərinin milli vətənpərvərlik ruhunun yüksəldilməsi istiqamətində adlanan addımlar, ölkənin hər bölgəsində, hər regionunda yüksələn Azərbaycan bayraqları, Azərbaycan bayrağının dövlətçiliyinin artıq hər bir Azərbaycan vətəndaşı üçün simvola çevrilməsi, toxunulmazlıq simvoluna çevrilməsi əslində onlara verilən mesajdır. Yəni ə, hər bir bölgədə, hər kənddə bayrağa olan münasibət, sevgi artıq Erməni cəmiyyətinə də bir mesaj verdi, amma düzgün dəyərləndirə bilmədilər və bu dəyərləndirmənin ə, belə yanlış yanaşmasının sonu da nəticə itib edərələr. 44 günlük müharibədə acınacaqlı məğlubiyyət oldu və bu acınacaqlı məğlubiyyət onları uzun müddət bu psixoloji, belə deyək, gərgənlik altında saxlayacaq və şübhəsi cətdə Ermənistanın sərhədləri çərçivəsində belə inkişafına mane olacaq. Əcimberg, qalib gələn tərəfin məsuliyyəti deyilən bir şey var. Bəli. Və artıq biz reinteqrasiyadan danışırıqsa, təbii ki, bu bir tək sərhədlərin açılması və yaxud da Ermənistan nəzərdə tuturam və yaxud da işğaldan azad olunan ərazilərdə yaşayan ermənilərə Azərbaycan şəxsiyyət vəsiqələrinin verilməsi, bu yəni məsələnin formal tərəfi ola bilər. Bəli. Amma real reinteqrasiya bu daha çox mərhələli və kifayət qədər uzun sürən proses ola bilər. Və burada məncə məsuliyyət Bizim üzərimizdə az deyil, ola bilsin ki, hətta daha çoxdur, çünki əsas lokomotiv proses Azərbaycan tərəfindən darıl olacaq. Burda Azərbaycan əhalisinin də çox ciddi travmaları var işğaldan uzun illərdir ki, hələ də bu qayıdış prosesi yenəyə başlayıb. Hələ işğaldan azad olunan ərazilərə Azərbaycan qaçqınları hələ qayıtmayıb. Bundan başqa Ermənistanla Azərbaycan əhalisinin qayıdışı, yəni orada Ya oradan vaxtıyla qovulan Azərbaycanların qayıtmağı, birgə yaşayış məsələsi var. Bu inteqrasiya mən daha da sadələşdirirəm. Bu ilk növbədə ən azı birgə yaşayış məsələsi var. Bunu necə görürsüz? Bu kifayət qədər mürəkkəb prosesdir və ən azı indiki mərhələdə biz hansı addımlar atmalıyıq? Çünki mən bir sual verirəm, misal üçün, mən gələcəkdə yəni görürəm ki, bir erməni vətəndaşı, yəni Azərbaycan vətəndaşı, erməni kökənli bu Azərbaycanın ali məktəbinə də daxil ola bilər. Azərbaycan ordusuna da çağırılacaq. Yəni bunu biz hazırlamalıyıq yəni bu şeyləri. Ə, düşünürəm ki, sizimin də qeyd etdiyiniz kimi bu çox uzun zaman aparacağı bir proses, amma buna qədər zaman aparmayacaq bir sıra məqamlar var. Bu da ilk növbədə konkret olaraq indi Ermənə əhalisinin yaşadığı ərazilərdə Azərbaycan inzibati ərazi subyektlərini uyğun şəkildə idarə etmənin təmin edilməsi. Yəni faktiki olaraq Azərbaycan qanunvericiliyində ölkənin digər bölgələrində hansı inzibati subyektləri varsa, hansı dövlət idarələri fəaliyyət göstərirsə o strukturların yaradılması ən azı həmin strukturların formalaşması və onlarla müəyyən münasiyyətin qurulması üçün də ə, müəyyən addımların atılmasıdır. Bu vacib şərtlərdən biridir, yəni ilkin şərtlərdən biridir. Amma biz ə, birdən birə ə, Çox böyük bir sıçrayışlar baş verəcəyini də gözləmirik. Yəni doğru. əslində bu ə, doğru olmazdı. Çünki sizin də qeyd etdiyiniz kimi 30 ilə yaxın ərzində Azərbaycan torpaqları işğal altında qalır. Azərbaycan ə, qəhrəman oğulları, igid oğulları öz canlarını Azərbaycan torpaqlarının azad etməsi uğrunda ə, fəda ediblər. İnsanların ürəyində ağrı, acı qalır və o qalacaq, unudulmayacaq və unudulmamalıdır. Çünki tarixini unudan xalq ya daşlıq qox nəticəyə etibarilə daha böyük fəjacərlərlə qarşılaşır. Amma eyni zamanda sizin də qeyd etdiyiniz kimi biz o qalıb xalq kimi də eyni zamanda tarix boyu olduğu kimi biz öz məsuliyyətimizi kifayət qədər dərk eləyirik. Məni elə hesab edirəm ki Azərbaycan xalqı Azərbaycan dövlətinə tam güvənir və dövlətin bu istiqamətdə atacağı addımları dəstəkləyəcək, müdafiə edəcək. Mən də eyni zamanda bunun xüsusi bir proqram əsasında prosesin həyata keçəcəyini gözləyirəm. Konseptual əsə sasları olan bir proqram əsasında və artıq indiki mənzərə Azərbaycanın işğaldan azad edilmiş ərazilərində ə, yolların şəkilməsindən başlamış hava limanlarının açılışına kimi bütün nə varsa, onun əsasında böyük bir mərhələyə xidmət etdiyini nümayiş etdirir. Bu prosesin içərisində gələcək reintegrasiya prosesinin də olduğunu düşünürəm və ə, bunun üçün şübhəsiz ə, uzun zaman gələcək, amma eyni zamanda digər tərəfdə ə başa düşməli, dərk etməli və səmimi olmağı bacarmalıdır. Çünki əslində Azərbaycan xalqına qarşı uzun illərdən bəri həyata keçirilən o xəyanət xarakterli addımlar baxmayaraq ki, vaxtı ilə biz ə, öz torpaqlarımıza onlara yer vermişik, qucaq açmışıq, qorumuşuq, təhlükəsizliklərinə təminat vermişik, yəni, bunun müqabilində atılan addımlar nəticə etibarıyla çox böyük bir uçurumun yaranmasına zəmin yaradır və bu uçurumu də san üddə tərzində aradan qaldırmaq mümkün olmayacaq. Amma addım addım, müəyyən dialoq yolu ilə ə, eyni zamanda etnik erməni ə, ə, əhalisinin Azərbaycan ərazisində yaşayan etnik ermənlərin özlərinin də müəyyən səyləri ilə bu problemlər ə, gələcəkdə aradan qalxa bilər. Amma eyni zamanda başa düşməliyik ki, əgər biz söhbət Azərbaycan ərazilərində yaşayan ə, etnik ermənlərdən gedirsə, həm də onu da qəbul etməliyik ki, həmin şəxslər ola bilsin ki onların müəyyən bir hissəsi və ya hətta hamısı Azərbaycan ərazisində yaşayacaqlar və bu reallıq davam edəcək. Bu istiqamətdə sizcə ən öndə gedən addımlar, yəni ilk olaraq ata biləcəyimiz addımlar daha çox məncə iqtisadi inteqrasiya xarakterli ola bilər. Belə bir ökmə önəmli olan ə, faktorlardan biridir, çünki iqtisadiyyat vacib şərtdir, önəmli şərtdir və bütün hətta dövlət-arası münasibətlərdə belə iqtisadi platformalar olmursa, bu həmin dövlətlərin arasındakı siyasi və digər istiqamətlidə münasibətlərin inkişafına da zəmin yaratmır. Yəni biz əgər e, baxmayaraq ki, biz Türkiyə ilə qardaş dövlətik, eyni e, deməli xalqı e, və e, bir milləti amma Azərbaycanla Türkiyə arasında iqtisadi layihələr, enerji layihələri həyata keçməsəydi, nəqliyyat dəhlizləri layihə həyata keçməsəydi, mən düşünmürəm ki, biz indiki mərhələyə gəlib çata bilərik. Biz bu müqayisə etmək doğru olmazdı. Yəni Azərbaycan Türk ilə münasibətləri heç nə ilə müqayisə etmək düzgün deyil, amma iqtisadi platformanın önəmini qaldırmaq üçün. Hətta burada e, bu, belə var. Burada da xüsusilə olaraq. Fuar və eyni zamanda bizim digər e, türk dili, tüç dövlətləri ilə qardaş dövlətlərlə olan münasibətlərimizdə də biz bütün müstəvilərdə iqtisadi faktoru önə çəkirik. Əslində yəni, Azərbaycanın üstün cəhətlərindən biri də budur və biz e, tarix boyu belə olub. Tarix boyu iqtisadi münasibətləri əlaqələ olan xalqların arasında daha böyük giriş ə, əlaqələr qurulub, inkişaf edib. İndiki şəraitdə də tamamilə doğru qədiləsiz. İqtisadi fəaliyyətin artırılması və iqtisadi inteqrasiyanın qurulması istiqamətində müvafiq addımların atılması vacib şərtlərdən biridir və əslində ə, daha öncədə qeyd etdiyim kimi o infrastruktur layihələri ki, bu gün həyata keçirilir, o layihələrin detallarına diqqət yetirəndə biz bu gələcək bu deməli atılacaq addımların mahiyyətini görəm. Nə bilərik. Dilçibey, e, vaxtımız məhduddur, sonuncu sualı verim. Qərbi Azərbaycana perspektivdə Azərbaycanların qayıtması və orada birgə yaşayışı İşğaldan azad olunan ərazilərdə yaşayan ermənilərlə birgə yaşayışda hansısa güzgü şərtlər birbiznin əks edən şərtlər mövcud ola biləcəkmi? Yəni ki, bərabər yaşayış. Bu çox vacib şərtlərdən biridir. Əgər söhbət hüquqların qorunmasından təmin olunmasından gedirsə, hüquq kompleksli anlaşdır. Bunu Ermənliyə münasibətdə fərqli, Azərbaycanliyə münasibətdə fərqli kontekstdən təqdim etmək kökündən yanlışdır. Mən Azərbaycan ərazilərində yaşadığılara Azərbaycan vətəndaşları kimi onlara münasibətdə təmin edildiyi kimi belə hüquqlar, eyni eyni hüquqlar da ə, öz torpaqlarından didərgin salınan, qovulan, köçkün düşən, qaşğın düşən azərbaycanlılara münasibətdə də, qəlib azərbaycanlılara münasibətdə də ə, təmin olmalı. Əgər təmin olmayacaqsa, bizim hər zaman alternativlərimiz var. Amma bu gün bundan ə, yayınmağa cəhd göstərmək əslində ə, eyni zamanda Azərbaycan ərazilərində yaşayan etnik ermənilərin də Azərbaycan vətəndaşı kimi hüquqlarından tam istifadə etməsində maneə yaratmaqdır bir şey idi. Belçikdə dolğun cavablara görə çox sağ olun. Mən sizə xatırladıram ki, bugünkü verilişimizin mövzusu işğaldan azad olunan ərazilərdə yaşayan ermənlərin reintegrasiyası idi. Siz diqqət mərkəzində idiniz, sizinlə Heydər Mirzə idi. Sağ olun, gələn görüşlərdə.